Ermənistanın turizm şirkəti Azərbaycana tur təşkil edir. Konkret news xəbər verir ki, bu barədə Erməni nəşri məlumat yayıb. Paşinyanın tərəfdarı Azərbaycan turları təşkil edir. Məlum olub ki, Ermənistanda Azərbaycanın paytaxtı Bakıya səfər etməyi təklif edən turizm şirkəti var. Arara şirkəti Azərbaycan-Gürcüstan-Ermənsə marşrutu üzrə 17 günlük tətil təklif edir. Şirkətin sahibi Nikol Paşinyanın tərəfdarı Boris Sakiyandır. Nəişə belə bir şirkətin olmasına təəccübləndiyini bildirib. Maraqlıdır ki, Erməni şirkəti Azərbaycana gələn turistlərin israiyətinini və təhlükəsizliyini necə təmin edə bilər? Erməni şirkəti belə bir paketi necə təqib edə bilər? Erməni şirkəti bu ölkələrsiz hüquqi xidmət orqanlarının icazəsi olmadan Azərbaycan ərazisində fəaliyyət göstərə bilməz. Bunlar hələ də cavabsız qalan suallardır. Daha maraqlısı budur ki, əldə etdiyimiz məlumata görə turizm şirkətinin sahibi Nikol Paşinyanın tərəfdarı Boris Sakyana məxsusdur. Facebookdakı paylaşımlarına görə o dövlət tenderlərinə də iştirak edir. Biz iş adamı ilə əlaqə saxlamağa çalışdıq. Ona Ermənistan hakimiyyətinin dəstəyindən necə yaralandığı və Azərbaycanda fəaliyyət göstərə bildiyi barədə suallarımız var idi, lakin zəkkərlərimiz cavabsız qalda deyə qəzet yazır.